Türk Dili Dövlətlər Təşkilatının ölkə başçılarının qeyri-rəsmi zirvə toplantısının keçirildiyi bu şəhərdə bütün Türk dünyasından olan nümayəndə heyətləri, rəsmi şəxslər, diplomatlar və media nümayəndələri iştirak edirlər və bir sözlə bütün dünyanın gözü Azərbaycanın incisi olan, Qarabağımızın incisi olan Şuşadadır. Və gördüyünüz bu mənzərə də hər birinizə tanışdır. Çünki məhz bu məkanda Şuşa bəyannaməsi, Azərbaycan və Türkiyə müttəfiqliyini rəsmi sənəd üzərində imzalayan və o imza əsasında bizim əlaqələrimizi və münasibətlərimizi daha da möhkəmləndirən həmin o sənəd də məhz bu məkanda imzalanıb ki, Türkli dövlətlərin ölkə başçıları bir neçə dəqiqədən sonra yenidən bu məkanda vacib və mühüm sənədlər imzalayacaqlar. Hansı sənəddən imzalanacaq? Sənədlərdə ehtiva olunan özündə hansı müddəaları və vacib məqamları daşıyır bu barədə yaxın dəqiqələrdə biz məlumat öyrənəcəyik və sizlə bölüşəcəyik. Qeyd eləmək istəyirəm ki, 2009-cu ildə yaradılan Türk Dilli Dövlətlər Təşkilatının üzvləri Azərbaycanda Şuşadadılar. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev, Özbəkistan prezidenti Şavkat Mirziyoyev, eyni zamanda Qırğızıstan prezidenti Sadır Japarov Azərbaycana gəliblər. Bundan savayı Türkiyə vitse prezidenti, Türkiyə Respublikasının vitse prezidenti Azərbaycandadır. Rəcəb Tayyib Ərdoğanı təmsil eləyir, əvəz eləyir. Çünki Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Almaniyada səfərdədir. Müşahidəçi kimi Macaristan başnaziri və Türkiyə Şimali Kipr Türk Cumhuriyyətinin prezidenti də Şuşaya gəliblər və Azərbaycan prezidenti onların hər birini rəsmi qarşıladıqdan sonra tədbirin keçirildiyi zala keçiblər. Media nümayəndələri məhz imzalanma mərasiminin keçiriləcəyi bu məkanda səbirsizliklə həmin o möhtəşəm görüntüləri lentə almaq üçün gözləyirlər və qeyd eləməliyik ki, Şuşa Türk dünyası üçün bir rəmzi xarakter daşıyır. Yəni Azərbaycanın Qarabağ zəfəri, xüsusilə Şuşa zəfəri təkcə Azərbaycana məxsus deyil, bu həm də Türk dünyasının siması, Türk dünyasının qələbəsi və Türk dünyasının üzüdür. Və təsadüfü deyil ki, zirvə toplantısı da Şuşa zirvəsində keçirilir. Yəni, dünyaya Şuşa zirvəsindən, Türk zirvəsindən baxıb mesajlarımızı verəcəyik. Tədbir çərçivəsində həmçinin Xarici İşlər Nazirləri Şurasının da iclası keçirildi. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov həmkarlarına Ermənistanla sülh müqaviləsi məsələlərinə, həmçinin Azərbaycan-Ermənistan münasibətlərinin bundan sonraki inkişafı ilə bağlı təfərrüatları, hadisələrin və proseslərin gedişatı ilə bağlı məlumatları verdi. Bizdə hələlik məlumatlar bu qədərdir. Bizdə imzalama mərasimini gözləyirik və hansı sənədlərin imzalanacağı ilə bağlı sənədlərdə qeyd olunan detallarla bağlı məlumatları növbəti buraxılışlarımızda sizin diqqətinizə çatdıracağıq. Bəli, artıq hazırlıq işləri gedir və bir neçə dəqiqədən sonra Türk dünyasının liderləri bu masada əyləşib sənədləri imzalamağa başlayacaqlar.